Salam, bu dərsdən etibarən biz artıq Pythonda funksiyaları, onun sintaksinə, nəyi, necə, harda yazmalıyıq onu öyrənəcəyik. Bu dərsimizdə isə print və Pythonda necə komment yaza bilərik onu öyrənəcəyik. İlk öncə print funksiyasından başlayaq. Print funksiyası daxil etdiyimiz məlumatları ekrana çıxarmaq, bir nəvi çap etmək üçün istifadə olunur. Print daxilində istər ədəd, istər tekst fərq etməz. Hər bir halda nə daxil etmişiksə, hamısı ekrana çap olunacaq bu formada və bir neçə print yazıb məlumat ekrana çıxarmaq istəyiriksə, hər biri ayrı sətirdə çıxacaqdır. Əgər bir print daxilində eyni bir neçə məlumat yazmaq istəyiriksə, bölgü ilə ayırmağımız kifayətdir. Hər biri eyni sətirdə boşluq nəzərə alınaraq çap olunacaqdır. Pythonın sintaksisi ilə bağlı digər bir xüsusiyyəti isə case sensitive, hansı ki, hərflərə qarşı həssas olmasıdır. Yəni, burada yazdığımız ad dəyişəni ilə buradakı yazdığımız ad dəyişəni eyni deyil. Çünki biri bütün hərfləri kiçiklə yazılıb, digərində isə ilk hərfi böyüklə yazılıb. Python onların ikisini ayrı-ayrı dəyişən olaraq görür. Bu səbəbdən biz burada ad dəyişəni yaradıb ona ailen mənimsətdikdə bu normal, düzgün işləyəcəkdir və bizə print funksiyasını ekrana çıxaracaqdır. Sadəcə burada isə artıq bizə error verəcək, çünki bizim həmin bu tipdə ad dəyişənimiz yoxdur. Vergüldən əlavə olaraq biz bir print daxilində bir neçə məlumatı eyni anda ekrana çıxarmaq üçün plus işarəsindən də istifadə edə bilərik. Əgər biz print daxilində Python öyrənirəm, yeni sətirdə çox maraqlıdır yazmaq istəyirəmsə, /n-dən istifadə etməliyəm. /n new line deməkdir, hansı ki, yeni abzas. Və bizdə yazdığımız ikinci tekst yeni abzasda çıxır. Digər bir növü isə /t-dir, tab deməkdir, yəni boşluq qoyur, tab qədər. Print daxilində əməliyyatlar da, operationlar da apara bilərik. Bizə nəticəni hesablama aparıb, sonda nəticəni qaytarır. Digər bir print daxilində operatorlar isə sep və end operatorlardır. İlk öncə sep operatorundan danışaq. Print funksiyasına bir neçə məlumat verdikdə sözlər, məlumatlar standart olaraq boşluqla ayrılır. Amma biz o boşluqların yerinə başqa bir şey qoymaq istədikdə sep parametrindən istifadə edirik. Məsələn, biz burada tarix formatında bir məlumat çıxarmaq istəyirik və hərflər ya da rəqəmlər arasında slash işarəsini qoymaq istəyirik. Bu formada sepdən istifadə edərək həmin məlumatı çıxarda bilərik. Fərqi daha aydın görmək üçün isə eynisində bu formada yazsaq görərik ki, sep default olaraq boşluq dəyərini alır. Yəni eyni anda bir neçə məlumatı daxil etdikdə onlar boşluqla bir-birindən ayrılır. Digər bir parametr isə end parametridir. End parametri default olaraq /n yeni abzas dəyərini alır. End parametri sətrin sonunda nə görsənəcəyini təyin edir. Yəni, bunu istədiyimiz kimi dəyişə bilərik. Biz əgər yüklənir hazırdır yazsaydıq, onlar yuxarıda burada yazdığımız kimi hər biri yeni sətirdə çıxacaqdı. Amma biz başqa formada çıxarmaq istədiyimiz üçün sonuna bu formada istədiyimiz dəyəri qoyuruq və kodu run edirik. Gördüyünüz kimi yeni sətirdə deyil də ard-arda çıxdı qoyduğumuz işarəni nəzərə alaraq. Digər bir parametr isə ulduz parametridir. Ulduz operatoru daha çox Pythonda siyahı, string, mətin tipli elementlərini ayrı-ayrılıqda funksiya output-u məlumatı kimi göndərmək üçün istifadə olunur. Yəni, burada ulduz işarəsi artıq Python-ı bir məlumat kimi deyil, onun hər bir hərfini bir məlumat kimi çıxardacaq.
Və biraz əvvəl göstərdiyimiz kimi, biz o məlumatların boşluqla deyil də başqa bir işarə ilə ayrılmasını istəyiriksə, yenə eyni qaydada sepdən istifadə edə bilərik. Burada isə artıq biz deyirik ki, həmin boşluqları heç nə ilə əvəz et. Bu zaman data olduğu kimi çıxacaq. Digər bir danışmaq istədiyim mövzu isə kommentlərdir. Pythonda kommentlər iki cür olur: tək sətirli və çox sətirli. Tək sətirli kommentlər üçün bu işarə kifayətdir ki, biz komment yaza bilək. Sadəcə hər dəfəsində yeni sətirdə komment yazmaq istədikdə bu işarədən yenidən istifadə etməliyik. Digər bir növü isə çox sətirli kommentlərdir. Bunlar isə bu işarələr nəzərə alınaraq olunur. Pythonda kommentdən istifadə etmənin üstünlükləri kodu daha oxunaqlı, daha anlaşılan etməkdir. Bu dərsimizdə print funksiyasının əsas istifadəsini, sep və end parametrlərini və eyni zamanda Pythonda necə komment yaza bilərik onu öyrəndik.